Bilirəm ki, iki gün ərzində siz həmkarlarınızla fərqli mövzulara toxundunuz, iqlim dəyişikliyi barədə diskussiyalara qatıldınız. Bilirəm ki, bu mövzulardan biri məhz insan inkişafıdır və insan inkişafının iqlim dəyişikliyə təsiri barədədir. İlk növbə sizin fikrinizi bu barədə almaq istəyirəm. İnsan inkişafı sizcə iqlim dəyişikliyə necə təsir edə bilər və o necə onun qarşısını ala bilər. Qeyd etdiniz ki, bir sıra mövzular var, burada maliyyə məsələləri vardır və digər məsələlər də müzakirə olunur. Amma insan inkişafı kontekstində görürəm ki, Azərbaycan hökuməti bu mövzunu prioritetləşdirir. Siz, biz, hər birimiz həqiqətən də bu keçidi ondan sonra irəli aparmağa və əlimizdə olan potensiala baxmaq ehtiyacı olacaqdır. Hansı tədbirlər görülməlidir ki, bu keçidi biz rəvan şəkildə görə bilək. Bu mövzu, bəli, vurğulanır. İnsan inkişafı, ümid edirəm ki, COP29-undan sonra da biz bu diskussiyaları COP30-da və digər insan potensialı ilə bağlı olan mövzuları davam etdirə biləcək. İnsan kapitalı həqiqətən də keçidə çox böyük təsir göstərir.